Böyümə eşqi ilə uşaqlıqda mən boyumu ölçərdim gündə 100 kərə. Çox vaxt gileylənib kiçikliyimdən qibdə ilə baxardım mən böylərə. Özümü həkimə, gah müəllimə, gah da mühəndisə mən bənzədərdim. Atamın hər kiçik hərəkətini böyük bir həvəslə təqlid edərdim. Üzüm tüklənəcək, bəs nə vaxt deyə 10 dəfə baxardım gündə güzgüyə. Yaşımı deməyə mən utanırdım, özümdən böyüyü xoşbəxt sanırdım. Böyümək istərdim mən gündə 1 yaş. İstərdim tez keçsin aylar, fəsillər. Həftələr ötdükcə hey yavaş-yavaş. Nə yaman lək keçir, deyərdim illər. İllər lək keçmədi. Hər anda illər 1000 insan ömründən kam aldı keçdi. Bir zaman gördüm ki 30 yaşım var, illər saçlarımı dən saldı keçdi. Dəyişir insanda məhəbbət, həvəs. İllər də ömürdən getmir boş yerə. Bugün böyüklərə deyil, nədən bəs qibdə ilə baxıram mən kiçiklərə. Başımız işlərə qarışır yaman. Heç bilmirik axşam nə zaman düşür. Yamyaşıl gördüyün dünənki yarpaq, bir də görürsən ki budaqdan düşür. İllər çox sürətlə ötür dalbadal. Bir anda dağların qarı sel olur. Gözümüzü yumub açınca dərhal həftələr ay olur, aylar il olur. 1000 gediş, 1000 gəliş olur bir anda. Qovur bir-birini sanki nəsillər. Mən hər təzə ili qarşılayanda nə yaman tez keçir deyirəm illər. Deyin, hara belə tələsirsiniz? Sizsiniz ömrümün yelkəni illər. Mən sizi qovardım uşaqlığımda. İndi qovursunuz siz məni illər.